Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan qadınlarını tərəqqi medalı ilə təltif edib. Az-Avropa Birliği.com xəbər verir ki, bu barədə dövlət başçısı sərəncam imzalayıb. Sərəncamla Azərbaycanın ictimai-mədəni həyatında səmərəli fəaliyyətlərinə görə və 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə aşağıdakı şəxslər tərəqqi medalı ilə təltif ediliblər. Ağayeva Lyubov, Aleksandrovna Axundova Nəcibə, Novruz qızı Alzadə, Sevinc Əskərxan qızı Əfrasiyabova Dilara, Paşa qızı İmanova, Mehriban Təyyar qızı Qasımova, Bahar Komandir qızı Qəhrəmanova, Yaqut Qəhrəman qızı Mirzəzadə Gülqədəm, Abdullalı qızı Muxtarova Dilara, Əl-Əskər qızı Rzayeva Yazgül Həsənəli qızı. Bakıda meyxanaçılar arasında dava düşüb. Gündem Az xəbər verir ki, Bakıxanov qəsəbəsində keçirilən toy məclislərinin birində söz ustaları arasında sərt deyişmə baş tutub. Rəşad Dağlı, Aydın Lövbatanlı bir-birini aşağılayan ifadələr işlədiblər. Meyxanaçı Baləli isə hətta təhqirə keçib. Toydan sonra restoranın dəhlizində tanınmış meyxanaçı Rəşad Dağlı ilə Aydın Lövbatanlı arasında mübahisə düşüb. Meyxanaçı Baləli Rəşad Dağlını müdafiə etmək istəyib. Bu vaxt Aydın onu döyüb. Rəşad isə ondan ötürü döyülən Baləlini müdafiə etməyib, hadisə yerindən uzaqlaşıb. Meyxanaçılar arasında yenidən davanın olacağı bildirilir. Qeyd edək ki, uzun müddətdə Rəşadla Aydın arasında problem yaşanır. Məlumata görə, Rəşad Aydının çağırıldığı məclislərdə iştirak etmir. Bu toy isə Aydının gəlişindən xəbərsiz gedib.